Gəlirsən mə? Melisa, bilirsən necədir? Atam bizi ayrandan mən hər gün içirəm. Sən gələnə kimi bir butulkanı boşaltmışam. Bir butulka? Olmadı da balanaz. Neyiniyim? Az iç biraz. Bu da ikinci butulka. Vay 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 vay. Melisa, ben boydallaydı var adam. Gönlüne göre düşmüşem, sılınlaşmışem. Yakın daha böyle deme. Ay bacı, bu yetimçanın yeni elə de. Ay kişi yetimça değil, ərimdir. Aa, buna bak. Əslində mən səni çox yaxşı başa düşürəm. Sənin o boyda dərdin var. Əşi içməyib belə də ki, neyini yəsəni? Düz deyirsən, ay Melisa. Paltarviyan maşınımız işləyəndə tullana tullana qabağa gəlib toqdan çıxır. Onu deyirsən? Əşi onu demirəm. Gicsən sən. Əsas böyük məsələvi deyirəm. Hansı ki o problem var səndə. Düz deyirsən, mənim problemim böyükdür. Bizim hündüşqamız var. Yazığın gözdə bir varızı gəlibdi. Ay balanız, nə hündüşqa? Atabın ölməyin deyirəm. Aa, doğrudan başımı itirmişəm. Dədəm ölməmiş. Mən evdə bir toyuq buduna həsrət idim. İndi mən evdə oturub rahatsızlıqla toyuq budu yiyə bilirəm. Eh, balanaz. Deyirəm Nərbala dayı, yazıq kişi. Elə bil, öləcəyin qabaqcadan bilirmiş. Son sözləri hələ də qulağımdadır. Nə deyirdi ki? Deyirdi, TikTokda təzə qızlar çıxıb. Video paylaşırlar. Ay, riki, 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 ay, riki, riki, riki. Bu nə də, bu nə bir yabırçılıq da. Nə olub, kişi? Ay, buna bax bir dənə. Bu ölməmişdən qabaq gözünü bir yabır elədi. Buna bax, buna bax. Ay kişi, sən ertesin adamsarı. Sənin qudan ölüb. Heç olmasa saqqal saxlayardın. Saqqal? Hə, bu Nərbala kimdir ki, mən ona görə saqqal saxlayayım. Bu Bakın bordumu bir sənət uzadmışam, bəsidir. Özə mənə baxın, mənə deyirsən. Özün saçma neyə rəng qoymuşsan, az? Mən? Getmişdim şamama gəlib. Gördüm ki, əri ölən günün səhərsi xanımışa saçına ambre eləyib. Ambre? Özü də oturub bozbaş pictures-ə baxır. Dedim, ay qız, camaatdan ayıbdır. Heç olmasa bu televizoru bir-iki gün yandırmada. Mənə qayıdıb nəsə yaxşıdır. Televizor deyir ki, YouTube-da baxıram. YouTube-da, abi, komik verilişdə gülürsən də. Ərin ölüb, bax, ayıbdır axı. Mənə bax, onları qoy qıraq, ha, işlirsən. Mən bunları boşaltdırıram. Melisa ilə balanazı boşaltdırdım. Hə, bu nə ailədə? Mən nə qələt elədim, hə? Mən nə qələt elədim? Səni qınamıram, ay Qədir. O şamama ciyəri yanmış, o qədər yeməklərini qurt yağından qatdı ki, sən də onlara yox əvəzinə hə dedin. Ha, qurt yağından danışma. İnanırsan, ölürdüm Joqadan. Ölürdüm. O mənə biraz kömək elədi də. Amma dəxli yoxdur, dəxli yoxdur. Mən bunları boşaltdırdım. Hə, bu nə tərbiyəsiz ailədə? Hə, bu nə mədəniyyətsiz ailədə? Mən belə ailə görməmişəm, görməmişəm. Nə qələt elədim mən. A, bunlar necə üzdü ailədə, nə sırtıq ailədə. Bu, Melisa ilə balanaz nişanlanan günü Nərbal özünə iPhone aldırdı, telefon aldırdı. Belə sırtıq olar. Deyirsən, ay kişi, qurbanlıqda canavarın sürüdən apardığı o quzu var. Quzunu canavarın ağzından alıb gətirmişlər qapımıza. Yazıq quzu can verirdi. Canavar da düşüb quzunun dalınca qapımızda 3 gün uladı. 3 gün uladı. Ha, bu nə də, bu nə də. Bir dənə mənə bax. Sən də mənə deyəsən ki, yığıncaq eləmə, bu Nərbaladan ayıbdır, filan kəssən ayıbdır. Ha, yox, mən o iş adamlarını bu yığmasam bir yerə. Bu alınmayacaq, belə olmayacaq. Eləyəcəm, yox, yox. Eləyirsən elə, amma gizlincə. Qonun var, qonşu var. Camaat deyər ki, bunun qudası ölüb, bu da durub özünə yığıncaq eləyir. Ha, yaxşı, Nərbala kimdir ki, mən ona görə. Ha, heç də olmayacaq, eləyəcəm.
Mənim dostlarım var, iş adamlarım var. Olmadı ki. Ne olur be, ne istirir bu? Ha, nədir? Qadir müəllim, Qadir müəllim, tapdım, ey tapdım. Ha, sən nə tar adamsın, abi, bu qapıdan gir, bu, qutar bu pəncərədən girməyələ baxmaqları da. Ha, tapdım. Ha, nəyi tapdın? Şey, siqnalın yerini tapdım, Qadir müəllim. Siqnalın yerini tapdım. Ha, cəmaatın şoförü, bu, provkada boş yerlər tapır. Sən siqnalın yerini hini tapmısan. Ha, dur, cəhənnəmə gedə buradan, ha, bəsdə, qutar. Qadir müəllim, o da olacaqdı, o da olacaqdı. Ha, rəhtola yeri gedə. O da olacaqdı. Bu nə sıxdıq dedə, bu nədir? Parafira, siqnal. Ha, yeri gedə. Bax, gördün? Bax, buna görə dedim ki, bu gəlməsin mənə şoför. Da sən dedin qohumdur, belədir, tanışdır da sənə görə də üz vurmadım qaldım birə. Ha, bu necə şofördür ki, bu bir ildir mənim yanımdadır. Bu hələ siqnalın yerini öyrənməyib. İndi bu sənin qohumundur. Mən məcburam bunu işə götürüm. Hə, Qədir. Hə, hada. Hada onu bilməsin. Güya, sənin birinci dəfə maşın olmadı, sən maşını sürə bilirdin. Hə? Tormoz əvvəzinə belə eləyirdin, hə? Qaz da verəndə, əlivə çölə çıxardırdın pəncərədən, qamçılayırdın maşını ki, getsin. Ay qız, yaxşı, mən bunu birinci dəfə görəndə, dedim, paravan var, dedi, yoxdur. Dedim, get kursa yazıl, parava al, sonra gəl yanıma. Ay, bu da getdi, kursa yazıldı, girdim edin usta. İndi mən 6 il ona görə, nəyə görə pul verməliyəm ki? Aa, da mən dağıldım ki, bəsirində da nə oldu? Mama, ay baba. Mama. Ənə dur. Yata bilmirəm. Niyə bala, nə olub? Dədəm üçün darıxmışam. Hər gecə yatmamışdan qabaq məni televizorumuzun antinası ilə döyərdi. Sonra bu texnologiya çıxdı. Dədəm dedi ki, köpəy oğlu texnologiyası. İndi mən balamı nə ilə tərbiyələndirəcəm? Bala, döyməzdirsən. Yox, ey ay baba, yox. Mən bir şey taparam səni döyməyə, heç narahat olma. Bəlkə mən sənin yanında yatım bir gecə, dədəmin iyi məndən alarsan da qovma. Əkirə, əkirə! Gücdən canım tutarıf onun iyindən, at hissi verirdi. Yer, yer, get, yuxu, yer. Yazıqa, ay baba, getmirəm. Bəlkə mənə o həmişə danışdığım nağıl var. O bir dən danışacaqdır. Nağıl istəyirsən? Yaxşı, danışımda. Deməli, bala, biri var idi, biri yox idi, bir kişi var idi. Bu kişinin gözəl göçək, mamlı matan bir arvadı var idi. Bir gün bu kişi gözəl göçək arvadını, ondan sonra oğlunu, gəlinini başsız qoyub gedir Rusiyyətə. Hə, yazıq arvad bir il gözləyir, iki il gözləyir, 10 il gözləyir, görür, yox, kişi qayıdıb gəlmir. Cımbırır arvadın təpəsinə, beyni çönür. Deyir, dayı bundan makiş olmaz, bu kişi dayı mənim üçün ölüb yoxdur. Gedir qəşəkcənə kişinin qəbrini düzəltdirir, baş daşı qoydurur, evi keçirir adına, yasta verir ona. Bəs salamışdı, tamam. Burada da nağıl bitdi, göydən də üç alma düşdü. Deyir, get, get, yer. Çəməmə! Ay, çəməmə! Buy! Nərinin səsi hələ də qulağımdadır. Az nə səsi qulağımdan gəlmir mənəm, gəl nər bana, düş aşağı! Buy, nəridir? Səni zəlin olasın. Öldüm dayı çamama çamama çağırmadım. Gəl də. Nə də? Nə sırtlıq adamsan əsən? Nə üzlü adamsan əsən? Nə gəlsən? Nə qatif gəlirsən? Sən mənim üçün tələf olubsan, eləri, tələf olubsan. Nə olmuşam? Tələf olmuşam? Hə. Az ayıb dön sən üçün. Tələf olmuşam nədir az? Mən sən üçün ördək balasıyam. Hə? Qaz balasıyam sən üçün tələf olmuşam. Az fikir, nə var, nə var, kasıbam, nə? Kasıbam, bu Qədir ölsəydi, deyərdin ki, müəllim rəhmətə gedib. Mənucə tələf oldu. Nəri? Ay, mən kasımsan. Olan olub, da sən mənim üçün yoxsan. Bildiyin, ölübsən. Bax, balanıza da demişəm ki, dədən ölüb. Hər gecə uşağa sənin nağılı danışıram. Nər balanın nağılı. Nəri, bax, qəbri düzəltmişəm, baş daşı qoymuşam. Bütün kəndə də yaymışam ki, nər bala ölüb. Yası da vermişəm. Az sən, az sən nətən adamsan, az? Az səndə sifət var, ay, mən əlim üzümdə qaldı. Əlim üzümdə qaldı. Az gedib mənim üçün ölüm kağız almışsan. Utanmırsan sən. Az məni səni həddən buraxmırdılar. Meşə ilə qaça qaça gəlmişəm. Belə zülüm eləyənlər adam adam. Nağarım, nağarım. Ömründə dedim bizə bir xeyrin dəyməyib. Dedim bəlkə belə xeyrin dəyər dana. Nəri, yasından qəşəkcənə pul yığmışıq. Gedib pul salmışıq. Ana bala taksi sürürük. Bax, gündüzlər balana sürür, gecələr mən. Hə, qəşəkcənə sürürük. Özü bilirsən nə var? Nə nəz? Yeri get, birazdan mənim simirim başlayır. Yeri çıx get. Simirim başlayın? Az mən sən üçün 30 ildə pis ər olmuşam. Hə? Sənə pis ərli gələmişəm. Nə olmuşdu, nə olmuşdu? Bir həftə dözə bilmirdiniz?
Düz deyil. Belə açığın nəri, belə pis ər olmuşsan. Gördüm gəlmirsən nəri. Fikirləşdim mənim balama kim baxacaq? Kim baxacaq? Hələ arada fikirləşdim ki, kiməsə verim övladlığı uşağı. Sonra dedim, yox, rəyim partlayır, dözənmərəm. Sonra dedim, yox, dözəcəm, balama özüm baxacaq. Ona görə də belə elədim nəri. Belə yaxşı eləmişəm, əlimin çıxmən gəlir. Az bir nə qədər, balama özüm baxacam, özüm baxacam elə deyirsən ki, heç bir həftə yoxdur, mən getmişəm. Yemək yüz də var, içmək yüz də var. Az bir sən hana getmişdim? Yenaslama. Az bir sən anadın Yenaslam, qoy sənə başa salım. Qatarımız ilan kimi süründü. Gedə-gedə rastım vara nə göründü. Yollar düzlərmiş hələrə büründü. Yolları düzlərmiş hələrə büründü. Gedə-gedə dəyişdi soyuqdu hava. Bala bala yollandığı yerə sılama. Bala bala yollandığı... Başa sana bildim az. Ölmüşəm ona gəyib çıxana gəyib. Nə istəyirsən indi mənə, nə istəyirsən? Az get kurtkamı gətir. Ağzından da ölürəm. Bir tikə çörək verəcəyim də. Xəstəsən? Xəstəsən? Nəzirə, indi elə kutka qalar. Toyuq qırt düşüb salmışam altına. Yemək də, hə, gözlə, ölmüşdü xan kişi. Görməyəsən səni, nəri, ev ayağın da dəyməyəcək, bildin? Get qəbrə tap, orada yat. Az harda yatıb? Ben mən adam deyiləm, ben mən insan deyiləm. Yox. Ben mən yatmayım. Yat. Ben mən yatmayım. Ha, ha, yatmayım. Ay, bir sən nə var? Nədə? Cəmat bilsə ki, ölmüşsən. Gələcək o yasa yazdırdıqları pulları hamısını məndən dal alacaqlar. Dal alacaq. Ona görə prinsu da sataqdın, ha? Az, ben mən gedim, harda yatım, çöldə yatım? Mən nə bilim harda yatım. Get qəbir sandığı tap belə, pucaqla yat. Ev ayağında dəyməyəcəm. Yeri. Gəmir sandıqda. Az, mən görəşən, gəmir sandıqda nə sən? Üz gördüm, ha? Hayatım. Hayatım, şimdi. Görünən nə günlərə qaldı, gör nə günlərə qaldı. Tamam, ha. Artıq dözə bilmirəm, az kapını sözdüyüm, gedirəm. Bu da keçmədi. Gedim gəmir sandığa da, nana. Qatarımız iman kimi sürüm. Gedi gedən rastım var, ha, deyim. Bu ne? Nər balaq. Nər balaq? Yox, nər balaq. Qığını bura düşür. Mənəm bu. Vay, vay, vay. Fikir ver. Qəbriməm, ha? Penoplastdan qəbir qoyublar mənim üçün. Baş daşı qoyublar. Bala, balaca külə gəsdi, bunu saxlamaq olar. Günah hamısı mənim özümdədir. Öy günahlarım da çıxır mənim qabağıma. Gedirdim xaladinlik ustası kimi cəmaatın evinə xaladinlik təmir eləməyə. Deyirdim ki, sizin xaladinlikin səsi küyü onun içindəki produktlardandır. Onu boşaldın. Boşaldın, denirdim onun içini, gətirim yedizdirdim bunlara. Bu da bunun axırı. Deyə qəbrini qoyublar. Nədir bu, halvadır bu? Heç olmasa halvanı yiyin, biraz qarnım doysun. Birinci adamamı mən ölüb, öz halvasını yiyirəm. Fikir verin, düşəcəm tarixə. Kimdir bu? Balanaz gəlir. Can bala, can bala, anın ölsün, atın ölsün. Gəlib indi burada saçların yolacaq. Qoy görüm nə tər ağlayacaq, nə qayracaq uşaq. Qoy burada güdüm onu. Ay, ay, ay. Bu adam benim babam, dərd etmə açar babam. Dağ boyda oğul büyütmüş babam. Ay, sən nə tər dədəsən, hə? Öləndə də məni razqoda salmışsan. Bir yurtda mamam apardı. İki balad verib taksi ilə gəlmişəm. Hələ bu bir yana qalsın. Dükkan yiyənləri gəlib deyir ki, bir dəftər borcunuz var. Dedilər, heç olmasa dəftəri al. Ay, dədə, darıxmışam sən üçün. Yatacam qəbrimə özləndə. Yox, bura soyuqdur. Gedirəm evdə yatam mən. Sağ ol bala, sağ ol. Bu da benim oğlum, tərifli oğlum. Fikir ver, yatma deyə qəbrimin üstündə. Hayf mənim əziyyətimdən. Əlim üzümdə qaldı. Özüm yataram öz qəbrimdə, nə olar? Canım çıxar, özüm yataram. Neş yatmır. Eşşək uzanaram, yataram. Uşaq düzdür, burdan yatmaq olar, soğuqdur buna. Bir böyrümü soğuq apardı mənim, yox, yox, burda qalmaq olmaz. Zülümdür. Yo, yo. Gelim evde yatacağım. Yamama kim diye? Korkuram ondan ben. Az ölürüm. Oy, oy, oy. Bu. He. Ay, Meri. Sen at vurur.
Və deyirdin Qədir müəllim döyür. Sənin yar ondan qanıyasan. Qulaq asırsan ki mən danışdıqlarıma. Az at vurmayayım he məni. Qədir ayaqqabısının altına nal vurdurubmuş. Ayaqqabının altıyla ne tərbiyyə vurmuşsan şamama. Gözümdən eləmirdim cıngı çıxdı. Bu təbiyyətdə nə qədər nəsli kəsilmiş quş var ha. Hamısı gəldi keçdi bir-bir gözümün qabağında. Ölürdüm, ölürdüm. Sən canı nətər vurdu aynəri. Əsəbləşdim əvvəl mən. Şeyzada gedmişəm axı mən kanatıya. O vaxt. Zümdüm mənim üstünə şamama. Sən demə bu da gedibmiş. Bir dənə belə şpaqat açdı. Mənə bir dənə yumruq qoydu şamama. Yarım saat yol ağacının başında fırlanmışam. Sonra əlindən çıxdım şamama. Promo girdim hamama. Bu da mənim dalımdır. Ayağım sürüşdü. Ayağım sürüşdü. Tuvalette o senin böğründe şılak var ha. Onu oradan rezbeden açtı. Şılakla. Canım canım. Kaçtım elinden girdim moydadırın içine. Şkaf yok değil mi moydadır? Oradan dartı çıkarttı. Biter elinden kaçtım girdim kuhnaya. Bir partiye kuhnada döydü. Oradan kaçtım zala bir partiye zalda döydü. Az da ölmüş emeğim ben ölmüş. Kurban olum sana. Her yerde dövdü seni. Vespanya'da dövmedi. Az orada namahrem girdi. Benim orada ne işim var? İnteresle oraya girerim ben. Biter elinden kaçtım. Biten ölmüş hem de öyle. Kurban olum sağ. Bak bu Qədir sen dövse. Ve bu balanaz niye bu günlerde kurban olum sağ? O danışsın. Ay baba. Danış. Qədir ata tut deyiklarımla beni dedemin başına ne der mısın? Eli kurusun onu. Hem yerim kırık kırıktı. Kurus. Az dedim atayım da. De bunu dövmesinler benim yanımda. Bu bunu müdafiye edeyim. Bunu kaldırır çırpır benim başıma. Bunu kaldırır çırpır benim başıma. Biter bunu tutmak istiyorum da bunu. Bu elinden sık bu onun değil üstüne. Başı değdi. Başı değdi üstüne. Ben de püskün diyeyim. Dedim ki ay beyin saf. Gene dedim. Dedim ay beyin saf. Hiç olmasa üstüme skoru getirin önlüyem de. Sağ olsun skoru çağırdılar. Skoru geldi. Dedi sana isteyim bırak. Ben de dilim kurusun. Buna kaydettim ki bu sistemin şlankını koşun şeye. Bu pul tahtası yok diye. Ona koşun da oradan al. Hazı skoru getti. Hemen pul tahtasıyla dövdü. Az ölürüm iyi, ölürüm. Lan sen oradaydın. Sen haberin olmadı benim dövülmeyimle. Ay Nari, sen dövülmeyle benim serialım eyni vaxta çıkıftan. Sen döyende ben girdim Qədir Gül'e seriala baktım. Ha serial vaxtı değil. Ben hemen orada ölerdim. Sen olsuz da benim için ölürsün Nari. Ya fikir bunu danışmağına bakayım. Ay at ondan sen. Ay at ondan sen. Senin yanından kan yasan. O Qədir'in o beline taktığı krokodil derisinden remeyim var ha. Görüm oturduğu yerde zırık zırık olsun öyle. Hayır ölürüm. Gidin bunun içine biraz buz koyayım. Gözüm püskülen sana ölerim. Az ölerim. Ay Qədir, bu əriviyi, qolubu başı başa düşdük. Bu reminə niyə buz qoyursan? Ha, Nazanin, sən bunlara başa düşmərsən. Bu krokodil dərisidir. Əsl krokodil dərisi. Ha, bu da canlıdır da, bu da yazıqdır axı. Nərbalanın mığınla o qara döydüm ki, bu göm-göygü əribi yazıqdır. İnanırsan, evi gəzdirə-gəzdirə döydüm onu. Evi bütün ekskursiya elətdirdim ona. Heç olmasa gözünü bağlamışdın. Başa düşmədim. Gözlərini niyə bağlayıram ki? Necə yəni niyə? Hə? Onun elə pis nəfsi gözü var ki, ya evdə nəsə qırılacaq, ya da sınacaq. Melisa təzə vaz almışdı ni. Onu görübsə, əlvi ondan istəyir. O italyas günü. Ay sağ ol, qırılacaq, baxarsan. Can, can ay kızım, niye ağlayırsan? Vaza kırılacak, papan sana tezesini alacak. Ay mama, ona göre ağlamıram. Balanız için çok darıxmışam. Papa, o cürüne eri itirmişim hemen. Eşi vazanı ne inir? Az, yaxşı az, o cürüne er. Elə dedi ki, er ağız dolusu. Şu erin neyi var idi ki? Neyi var idi onun? Ay papa, balanız kimi eri hardan tapacağım? Harca gidende de onun için ayrı bilet almırdık. Elə çamadan içine koyup aparırdım. Bir de ki markete gedirdim, olur da elim çatmırdı yuxarı. Ayağından tutup kaldırırdım, yuxarıdan mənə bankaları verirdim. Papa çok ekonom eriydi o. Ekonom, ay kız, ekonomu değildi, simici böyüydü. Yox ey mama, o mənada demirəm. Suya qənaət eləmək üçün balınazın başına vadalas papağı keçirirdim. Atırdım paltarıya maşına. Həm paltarları yuyurdum, həm de balınazı çibizdirirdim. Yox, mən balınazsız qala bilməyəcəm baba. Ay kızım, bəs də balınazsız. Söhbət üçün bağlanıb iş məhkəmədə durdum. Deyişdi. Məhkəmədə deyil. Ay, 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 ay. Az məndən adam olmaz da. Məndən adam olmaz. Sən nə bax adam olursan? Ay, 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 ay. Xanalinlikdə bir damcı buz qalmışdı, o da qopartdım.
Qoydum anasını. Axırıncı buzu götürdün nəri? Nə? Bax, xalacaq dəklər xarab olsa məndən incimə nəri? Eşitdin? Ay atandan sən ya, ay atandan. Ay nəri, deyirəm bu Qədir də bu uşaqları ayırdı çatdıya arzusuna, ay nəri. Nə olacaq bu uşaqların axırı, ay? Sən burada olsaydın heç Qədir belə şey eləyə bilər nəri? Yerəslava gedirmək üçün. Vəsidə nə istəyirsən məndən az? Nə istəyirsən az? Düz deyirəm də. Gözüm ağrıyın, başım ağrıyın, bəlkə də az danıq da. Nə olur? Hayat onlar. Ben pisat olmuşam bunlar sen. He, pisat olmuşsun. Ya gidin ya yolcuyum. Parmağımı katta. Ha sen pisat olmuşam ben. Oo, hele bir deyir. Parmağımı katta. Hele biri balanat doğlanda. He. Pul tapıp uşağı çıxardamırdı. Neye xəstəxanada? Niye mənim ağzımı açdırırsan? Axırda atası ölmüşü. He. Atası ölsün elə. Mən çıxartdım xəstəxanada. Getdim xəstəxananın baş həkiminin uşağını uğradım. Sonra balanatı bater elədim. Can balanat. Neyse gelmeyin. Can. Pulum vardı benim. Pulum var. Yoktu da pulum yoktu da. Pul olup atı. Ben olmuşam piyada. Pulum yoktu. Pulum yoktu, yoktu, pulum yoktu, pulum yoktu. Ne kadar pulum yoktu, pulum yoktu. Atam sana pul vermemişti ya dede. Gittin o, neydi, neydi o adı? Yekaterina'ydı, Yelena'ydı neydi? Oyunla boğmalandı. İrina. İrina'ydı ona da. Hele utanmaz buna bak, hele buna bak, hele buna bak. İrina'ydı. Hele utanmaz utanmaz İrina da değil. Şimdi o bir sefti de oldu da, indiye yattı. Oldu ne? Hiç kim en şeyden sigortalanmıyor. İnteres adam sen, danıştın bana dedin yadıma düştü. Düz değilse o vakti uşak pulunu ona yedirdim. Bunun meştap pulunu ben İrina'ya yedirdim. Bunun için meştap sunkası almadım. Hemen pulu ben İrina'ya yedirdim. Bu meşteme gelirdi, sunkası yok idi. Gittim bunun için cellamattan iri cellama sunkası aldım. Uşak yazık derse gelip gelen direbildim hamamdan geldi. Öyle bir şahs attı meğerse. Yani, İnan sanki İran'dan danıştım, la pis oldum. Yüreğim İran istedi. Batur. Kimdi? Kimdi görəsən? Kimdi? Gel görək, gel görək. Buyur, Nərbala qardaş. Eşitdim xortduyubsan. Həmişə evində, işində. Xortduyubsan nə lan? Xortduyubsan? Sən demişsən buna? Ay yox, divar qonşusudur da, yəqin eşidib. Ay Şamama bacı, Nərbala qardaşın üçün də gəldim. İşlədim, pul da yazdırdım. Sağ düzdür. Sağ ol, sağ ol, sağ ol. İndi kişi ölməyib də dirilib. Pulumu qaytar, mən gedim. Ay bacı, pul nəzirində nə pul qalar, qurban olumsa? Üçündə nə yazdırmışdın? Üçündə yazdırmışdın da nə bacı? Üçündə nə yazdırmışdın? Bütün o pulları hamısı xərclədim cümə axşamlarına. Bir də bacı, bir də ona bax, nereye bax? Nə olub ki? Ay bu, öləcək, bu gedişlə bu qalası döyül, onsuz da ölüb gedəcək. Nə söz, bir sən ay başını axaraq, bu onsuz da öləcək. Öləndə gələrsən, qəşək halvadan da yiyərsən, pul da yazdırmasın, sən də Raşıd olasın. Yaxşı, pullar, pullar. Nə olar, sən də deyəndə nə olar? Öləndə pul yazdırmasın. Hə, hə, qurban olum, öləcək. Sağ ol, sağ ol, sağ ol. Hey, oturaydın evində şeyində, başımıza da belə işlə gəlməzdi. Sən də nə sən üstündə olur. Hələ bir dil də var da. Ay, Nərbala qardaş. Deyəli. Qapınızı məktub qoyublar. Nə deyin, az bu? Bu nədir, fərəzlədi getdi. Bu nədir, ay, nədir, aşıb baxıqdan da görək. Niyə? Nədir? Ya, bu nədir, az? Kiri, kiri, kiri. Məhkəmədən çağırış. Evim yıxıldı aylar, evimiz yıxıldı aylar. Niye? Yıxıldı evimiz. Sen ne çağırıyorsun ağlama? Ağlama, ağlama. Dilek üçüncü günü hazırlasın sənədləri. Al, tələsdir biraz. Can, ne şirindi bu. Piş, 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 piş. Bu defa ad günümü piş istiyorum. Ne kadar olur, duxu, duxu, duxu. Elə bil duxu dükkanı açıram. Bir de lox tapsaydım, aldırardım da bu pişi özümə. Aa, sen ölmüyorsan. Bence bunun ad gününe bir tane pişi alın, bağışlayayım mən. Sara. Hmm. Sara. He. Sara! Sara, nə pişi istəyirsən? Cins pişikdən istəyirəm. Həri? Elə o gün mən Qədir müəllimin kabinetin qabağından keçəndə fikir verdim. Nəyə fikir verdin? Ay, yox, fikir verdim deyəndə ki, yəni eşitdim, eşitdim. Eşitdim ki, Qədir müəllim deyir ki, yəni mən pişik olum, sən sisan ol, yəni sən qasasan o, sənə tutsun. Bu Tom Zeri haqqısabı da, bildin? Görəm, nəzə belə Qədir müəllimin pişiyi götürmürsən özü, və? Pişi var, tüzü var, pulu var, parası var.
Özü də ofsi bir şeydir ya. Nə bilər. Gic-gic danışmaqdan deyil. Elə şey ola bilməz. Yəqin sən elə gəlib. Bura bu necə olur? Elə hər şey mən eləcə. Elə şey olur. Və kəsən evə izbasta. Hı. Hə? Hissləndi. Hamımızı danladı. Düzdür. Sən də danlayıb da ən çox sən əsəbləşmişdi. Sən elə bir dənə düyməni açdın, maşın 100 manat qaldı. Mən bir düyməni açıram, dəxli yox. İkinci düyməni açıram, dəxli yox. Az qala soyunum, mun qabağında maykada oturum. Qədir müəllim mənim maaşımı 5 manat qaldırmış. Deyəndə də bizə mənə deyir, biz bir ailəyik. Biz bir ailəyik, mən bu ailənin harasındayım. Belə ailə olur. Təsadüfdür, Avtandil, təsadüf. Onsuz da maaşım qalxmalıydı. Sağ əlim mənim başıma. Mə bax, Qədir müəllimlə niyə dalaşmısınız ki? Müdürlə bəyəm şofer dalaşar. Qarışmısınız? Ay, son, müdürlə şofer dalaşar? Yox, dalaşmamışıq. Nə olub bəs? Bir balada küsüşmüşük. Küsüşmüşük. Bildin? Bir, mən bu nə zarafat eləm, bu xətrinədir. Bu iclasda bunun kreslosuna kley sürtməmişdi. Şalvar yaxşı qalmışdı orada, axı, bir balaca cırılmışdı. Küsdü mənlə, incidi. Aa, bu, bu tualetə girir, işıqları söndürürəm, qalı qaranlıqda. Nə bilim, burnuna çıtma vururam, incir. Yolla gedir belə balaca, şalvarın bir balaca, elə belə. Aşağıda atıram, küsür məndən, incir. Özüm bu gün sabah mənə bir sənə nə deyəcək? Nə deyəcək? Deyəcək, ümumiyyətlə mənə nənə zarafatında yığışdır, daha mənə nənə zarafatda eləmə. Belə münasibət olur. Gedir məlim, sənin başıma dönüm, səndən xanik edirəm, nə olar? Ayırma bu sevənləri, bizdən çıxaq-çıxaq gedə gəlməyəcək kimdə də. Sən də sırtıq adamsan ha. Birazdan məhkəmə alacaq, Melisa ilə balanız boşanır. Şu. Boşanır? Bəli. Boşanır? Boşanır. Heç eyb yoxdur. Mən səndən qan pulu alım sən də bax. Sən nətər adamsan ha. Arıq. On il bundan əvvəl vurub yumruqla ağız burnuma qanadmışam. Onun pulunu alırsan məndən. 10 il bundan qabaq kim demirəm. O keçən dəfə məni dövdün ha. Onun qan pulsunu alacam səndən, darıq mən. O həmən günü səndən qan çıxmadı axı. Nə olsa çıxmadı. Nə olsa çıxmadı. Sən mənim finkamın rezinin nə tər dartdın bıraxdınsa, mən indiyə kimi göynəyirəm. Darıqma, onun qan pulusunu alacam səndən. Heç bu şarxata da, yeri gedə. Heç eyim yox. Gec dartın. Darıqma, boşanırlar. Nə olar? Məhkəmə başlayır. Gec, gec. Nazərin başı, qurban olumsa, bizim indi bax, qud etirən yaşımız döyül axı. Qədir müəllimi yaxşı-yaxşı başa sal, qoy uşaqları boşatdırmasın. Şam ama bacı, mən Qədirə heç nə deyə bilmərəm, incimə. Vay, Nazənin başı, bax nə tər ürəyin götürəcək. Harda oturacaqsan, arvadlar oturacaq qulağın dibində, başlayacaqlar pıçıldaşmağa. Az bax, qız boşanıb gəlib, qalıb qudasız. 6 ayın qudası olub və tusa gəlməyəcək ay bacı. Ay Şam ama bacı, həyatdır, hər şey ola bilər. Bax, kimin ağlına gələrdi ki, Şakira pikədən boşanıb, gedib Kasilyasla oturub duracaq. Nazənin başı, olar səndən bir söz soruşum. Soruş. Bu qudalar ayrılanda, görəsən bir quda o birindən aliment ala bilir. Elə şey də olur. Olmur bacı. Olmasa bəbən balanazı nətər böyüdəcəm. Azma 30 ildə nətər saxlamışsan, hə? Azma saxlamışam. Özü böyüyüb dana balam sarmaşıq kimi. Şamam, incimə. Qədir, sözünün üstündə dayanan, sözündən dönən deyil. Vəssalam. Ay paşa qurban olum, sabı boşaltdırmasından mən uşaqdılar. Nə olar biz? Yekə adamlar bizim o yaşımızda. Qədir fikrindən dönən deyil. Vəssalam. Balanaz. Mən istəyirəm ki, sən bunu məndən yadigar saxlayasan. Melisa, yeməyi verməmişdi ki bunu mənə. Qoyulsan da balanaz, bir qram romantikliyin yoxdur ki. Qızım, məhkəmə başlayır, gəlin. Siz də, siz də məhkəmə başlayın. Gəlin. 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 Yaxşı. Bəsli, yaxşı. Yaxşı da, dəlgəsi də, nə olub sənə? Dul qaldım, ay dədə. Adıma söz çıxartacaqlar. Nə qaldın? Dul qaldım. Kül sənin olan günü ver. Özün özümü elədin də. Özün özümü elədin bala. Misal var. Bir insanın özü özünü elədiyini el yığışsa eləyə bilməz. Darıqma, dulluş qalırsan. Arvadın ölüb bəyəm. Yox, yox, dul dönsən. Ya. Hay atondan səni. Əsəbi vaxtımda mesaja baxı. Telefonda nəyisə qutlamışam. Dəqiqədən bir məndən kontrol çıxır, mesaj gəlir. Hələ mə? Mənim neyimə lazım Zimbabiyada hava neçə dərəcədir? Nilləndə Zimbabiyanı mən. Yağacaq ey Zimbabiyada, bilə bilə bilə, havaya bax qapqanadır. Gəl, ağlama, qorxma, gəl, danıxma. Danıxma, ölməmişəm ki, qorxma. Arxada oturansın.
ürəyim, mən qabaqda oturum maşını sürəndə, elə bilirlər ki, maşını uşaq sürür. Düşür radara, şəkili çəkib göndərilir, cərimə gəlir. Ona görə də mən deyirdim ki, dayıya, özün sür maşını. Başa düşdüm. Qulaq as, gör nə deyirəm. Papanı razı salmışam sizə elçi gəlməyə. Amma belə bir problem var. Deməli, mən papaya demişəm ki, sizə başqa adam da elçi gələcək. Papa gəlib görsə ki, sizdə heç kim yoxdur, çox pis əsəbləşəcək. Mən də istəmirəm də papanın yanında yalanım çıxsın. Neyniyim, ay Melisan, mənim əlimdən nə gəlir? Necə yəni neyniyim? Təcili elçi tapmaq lazımdır, neyniyim? Haradan tapım, ey, yoxda elçi. Əşi, bir ağlı işlət də, dayıya dinən. Dinən gör neyniyir, bəlkə yalandan sizə elçi gələ bilir. Dayı, mənim üçün elçi gedərsiniz? Nə? Elçi? Yox, ay, bula, nə elçi? Mən tələsirdim, ona görə taksi ilə getdim, yoxsa avtobusa minib gedərdim. Bax, taksi pulu 2 manat 30 qəpik yenir. Mənim üçün elçi gelsəz 2 manat verərsiniz. Onda belə, sabah zəng eləyərsiniz. Akşi, nə sabah e? Elçilik bugündür. Sabah. Nə, bugün? Yox, ayvola, bugün alınmır. Bugün mən özüm öz oğluma elçi getməliyəm. Yaxşı, 1.90 verərsiniz. Gözlə bir dənə. Gözlə. Alo. Alo, Sərminaz, gör nə deyirəm? Siz, mənsiz gedin elçiliyə, amma gör nə deyirəm, şirin çay mənsiz içməyin, ha, yaxşı? Bir yeri var, mən də ora deyim, isti-isti təndir çörəyə alıb gəlirəm, yaxşı? Yaxşı, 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 oldu, oldu. Problem yox. Nə yaxşı? Nə yaxşı? Mən başa düşmədim. Nəyi? Mən bura oğlana elçiliyə gəlmişəm. Hədə. Ayıqdır, bir abur olaram. Yox, cəmaat var, dost var, tanış var, kişi. Yox, mən yox. Ciddiyəm, dəyəm. Dayı, yol pulun 1.80-dən verərsən. Onu bildim, prosto alınmır da. Cəmaat içində bir abur olaram, mən. 1.70 verərsən yol pulu. Düzdür, dəyəm, bir də tələsmə, danıqma. Gəl, bir də hələliyim, məşq eləyək, danıqma. Deyirsən ki, oğlunuz bana nazi, Qızı vızı vıza, yəni Şəfiqəyə istəməyə gəlmişəm. Dinədə. Demək, oğlunuz balanazı, qızıma əl istəməyə gəlmişəm. Problem yoxdur. Nərbala. Məni? Buna da. Bizi elçiliyə çağırırsan, balanazı başqasına verirsən, hə? Bu kimdir, hə? Tənəşmə, də, qeydir, tənəşmə. Qandaşım, biraz küçüğü verənə, keçin, oturun, başı sanacam. Keçin, oturun. Gəlin. Buna da, bu. Bu neyini rabı olur adası? Oturun, tam popazı. Hoş gelmişsin. Nazənin xanım. Nazənin xanım oturun. Görün sizə nə deyirəm. Nə deyirəm əllim? Sənə qurban olum, gedib küyüzdən öç oturun, nə gedib mənim. İqravoy qaldırırsan, gəl üzmə öncə otur, dəyəm əynə. Bu nə danışır, əbir. Sözümə də tez ola. Yaxşı, qoy deyim. Kimdir bu? Bu da, gedir mənim, bu da elçiddir, bu da elçi gəlib. Sən balanazı nə bilmirsən? Elə bilirsən, hələ belə oğlandı bu. Bilirsən kimdir, gedir mənim, bu. O ədəvə çəkici olur, aparata tutursan pul verir, ha? Bu tosni elə bir şeydir. Bunun bığını tutursan telefona, 7 qəpik hər gün pul gəlir. Yığla-yığla bir aya 21 manat pul edir. Qızıldır, bu. Bu nə giz-giz danışır, ha? Sən nə danışsan? Ulan, bizim düz sözlənmədik. Nəhə nə deyirsiniz, Qədir müəllim? Nəri düz deyirdin, ha? Uşağı böyüdənəcə, o qəddən nə əziyyət çəkmişik ki? Qa eləyəndə yemək vermişik, bu eləyəndə su vermişik. Gənə, fikirləyin. Az elə ona qanqo elətdirmirsən ki, 7 yaşında kimi toq kimi qıqqıllayırdı, da? Gənə adam içində deyəsən, səni yar ondan qaynayasan. Gənə deyəsən. Dənə! Niyə nə deyirsən, qardaş? Dənə, mənə bağlı, qardaş. Bura sən elçiliyə gəlmirsən, nə düzdür? Düz. Aysal, mənim qızım Londonda Oxford oxuyur. Sənin qızın arda oxuyur. Mənim qızım? Deyəm. Mənim qızım Qori seminariyasında. Sənin qızın arda işləyir. Mənim qızım niyə işləsin? Onun Qədir kimi atası var, ha? Niyə işləməlidir o? Amma mənim qızım qadın dördünən zavratda qapı düşüb dəmir axtarır, dəmir yığır. Gördün, dəmir yığır. Ay, nədir mənim? Elə internetli, internetli belə söhbətdə deyir səni. Bilin bilirsən, bilin bilmirsən. Qoy deyim, neyinirəm sənin o qızıvın Oxforddakı diplomlamı, yaxşı nə diplomunu ki, qalıb evdə toz basır. Düz deyir, amma onun qızı pul qazanır, dəmir yığır. Fikir ver. Bu nə danışır, ağabey? Sən elə danışırsan ki, elə bir bağlazı aksiyona çıxarmışsan. Bu nə də? Aksiyon? Maraqlı söhbətdə aksiyon. O da ola bilər.
Ay mana, ay oğul, ay partlak top. Pişirin mende olsun. Üç defa batırdım, besti. Keç o birisinden, rasko deneme. Aziz dostlar, lady and lady. Ulan asıl, bana mazey mezeyimizin aksiyonuna başlıyoruz. Gittik. Cüp, fıs. Mahnımız bitti, stüdyoya dikkat. Birinci başlığını balanazın süt pulundan. Süt pulu başlığın 2 manattan. Gittik. 2 manat. 2 manat. Seni zelim demeyiz artır. Artır lan artırsın lan bunun intilik adam ne? 2 manat yok. Biraz şey kim kaldırır o pulu? 3 manat. 3 manat. Sonra kim kaldırır kıymeti? 3000 manat. 3000 manat. 3000 artıran var. Haykadır. Bunlar arası da satırlar. 3000 manat nedir? Nenem bak, Sauron badı. Nazenin hanım. Duyunsun neyin Nazenin hanım. Bu şamamanın ardın neyesiydi? O balanaza süt verene ben bunu aparırdım yaylaklara. Kandırırdım bunu dağlara, tepelere. Orada gidağlanırdı. Dayı bunun ardın neyesiydi? Arı kimi bütün günü vız vız vızılır. Özün yakşı iğneleri var. İğne batırır, iğne batırır he. Batırır. 5000 manat. Demek 5000 manat. Nene bakın, artıran yoktusa sattım. Sattım. Vesselam. 5000 manat. İndi kulak asın. İndi kesilen 2. aksiyona. Elim ki balanaza evden, maşından kim gelmek ister buyursun. Çık fıs başladık. Başlayın. Ha bir dakika daha ne? Niye? Ha bu muğallı dur. Ben de hadi deyelim ki buna maşın verin. Basta. Ben maşın veririm. Buyurun. Ha ben de 5 otaklı ev veririm. Şehrin merkezinde böyle 5 tane abiyet veririm. Hey, ben de böyle diyeyim ki bir tane ada veririm. Oraya gidip gelmek için de bir tane yak da veririm. Bir dakika dayanır. Hayatta dinlenmeyen ürün fakir benim burada nere? Benim şahım sizin için mal sattı. Al satırsınız bayaktan. Ha? Nere? Nere? Ben bu elçiye razı dövülem. Bildin? Ay ana. Beni ineklere koşup lobada gönderdiniz mal olmadım. Çotana koştunuz mal olmadım. Ben indim mala ne? Ay baba ay dede. Satın beni ortama giymedire gidin. Kire! Zırıldama! Zırıldama. Her şeyim kalıp başımda. Telefonum, kaç dokum. O bu yolu piyada gelmiş ama bəs də. Mən neyim, günah məndədir. Sənin bir damca hörmətin yoxdur. Yoldan keçən bir damca maşını əli eləyəcəm, minəsən gələsən ofisə qədər. Buyurun məqzum. Sonra mənə deyirsən ki, mənim müdür deyinəm. Bir gün var bizə. Müdür deyinəm. Sara? Bəli. Ay, ofisimizin cürüt səyini atarsan. Yaxşıyım Qədir, ota. Siz necəsiniz? Ota? Ota nə daz? Ota özbəy dilində ata deməkdir. Ata deyəndə bəyənmirsin, mən də özbəy dilində deyirəm. Aa, özbəy dilində nə daz, Sara? Əlimi qolumu bağlamada, mənə dili xor eləmədə. Bu özbəy dilini sən öyrənirsən ki? Mən elə bil ki, başqa dillər öyrənirəm ki, CV-də xarici dillər yerim geniş olsun. İndi keçmişəm özbəy dilinə. Ha, ona görə. Eşitirsən? Bəli. Bir dənə özbəy dilində deyə bilərsən ki, balam, səni dişləyərəm. Ay, nə edir sənə? Səni çox qudurmuşsan? Başıma qapaz qoyursan, hə? Mən sənə başıma qapaz qoyurum. Azıqına oturub onu öldürürüm. Əllə vururam, bəyənmirsən. Milçi öldürənlə vururam, hisslənirsən. Mən neyim, qulağımı demində pip-pap yandırır. Keç otaqa! Nə də otur otaqda? Keç! Ha, ciyarım yandı. Ciyarım yandı. Mənə bax. Bu axşam balanazı qaçırmalıyıq. Deməli, plan qurmalıyıq. Nə edirik? Bu mən. Bu da balanaz. Yox, yox. Balanaz budur. Bax, bu balanaz. Deməli. Bəs mən haradayım? Bu mən. Sən. Sən çıx stolun üstünə. Çıx. Qalxarı, qalxarısın.
Ayısı belədir. Ayısı düzəldi. Deməli, bu mən, bu balanaz, bu da sən. Gələ sənə mən aşağıdan yuxarı baxan verəm. Düş, düş başım fırına. Sən düşürdün. Hə, düş də ya, çox lan sana. Gəl belə minin belimə düşür. Hə, düş, cəhənnəm oldu, hə. Deməli, nə edirik? Hə, başım getdi, nə tər, əsəbləşdim. Bu, mən. Bu, balanaz, sən də bu. Deməli. Qədir, qız qaçırtma eşitmişdim, amma oğlan qaçırtma birinci dəfə də eşidirəm. Hələ bir özümdə üstəlik iştirak edirəm. Nazənin, mən bunu eləməsəm, lahiyə batar. Sənə danışsan az, batar lahiyə. Qədir, vallaha qorxuram. Nədən qorxursan az? Az öz halalca kürəkənimizdə, balanazdə, nədən qorxursan ki? Olmadı ki. Onu demirəm, mən bu qaranlıq gecədən qorxuram. Az yaxşı, az sənə min dəfə demişəm ki, bu Orxan lök batanlığa qulaq asmada. Bu nədə? Bu adamı yatızdırır. Yatızdırır? Yatar yatızdırır, hə? Teyba, yəni bundan töktün bu üstünə, hə? Qadir! Bu nədə? Sən neyinirsən, hə? Bu nədə? Yatızdırır nədə? Bu yatdı ki, keç otur. Keç otur, keç otur. Mamaya nə oldu? Yatızdırır. Deyən qızım. Neyinirsən? Qızım da yatızdırır. Yatızdırır. Qızım. Qızım, oyan qızım. Qızım. Sən neyinirsən? Bu nədir? Bir dənə inəməklə yatmaq olur. Yatızdırır. Baxın buna, deyən. Bunlar nə çox yatdılar, ha? Səhər saat 6 işləyib, hava açıldı. Oyandınız? Oyandığı biz neçə saat yatmışıq? Saat? Siz bir gündən çoxdur ki, yatmışsınız. Bir gündən çoxdur burada yat... Ondan sonra gedib evimizə rahat yatardıq da, sonra gələrdik də. Bəs bizi niyə oyadmadın? Qədir müəllim, istədim oyadım. Gördüm, elə şirin yatmışsınız. Qıymadım. Bu gicdir, bu dəlidir. Biz burada yatmışıq bir sutka, sən də ora-bura fırramısın tək dana. Mən burada nə fırramam ki? Mən gördüm, siz yatmışsınız. İşə gedməyəcəksiniz. Səhər durdum, getdim işə. Girdim işçilərə dedim ki, bu günləri iş olmayacaq. Qədir müəllim hamımıza sərbəstlik verib. Oradan da düşdüm buğalteriyə, pul götürdüm, uşaqları götürdüm, getdik restorana, restorandan getdik saunaya, saunadan getdik diskotekaya. 35 minlik yedi işli pulu dağıtdıq. Hamısı dedi, sağ ol, var ol. Kaş Qədir müəllim heç durmasın, ölsün, sən ol bizim müdürümüz. Hə, bax belə, qalik müəllim. Bu nə danışır, qalik nədə? Bu xəstə də bu. Qalik sözündən niyə incisən? Sən zatın müəllim demədim ki, maskis müəllim demədim ki, qalik müəllim. Bax, şu xərəfdə bu nədə? Deyən, Nazəndən o. Hə, Nazın deyəsən. Yerimiz darısqanlığı idi. Nazını atmışam bagaja, yer dəyişmə elədim. Bagaj ürək partiyonu, tez götür onu gəl. Mənim lahiyam batdı. Batdı lahiyam qızım, batdı. Gəl bura. Biz bura nəyə gəlmişik? Get balanazı qaçır, çıxar gedək də. Balanaz!
Hə, balanız bu dəqiqə. Mən onu bir dənə yatızdırırım. Eləmə, eləmə, yatızdırma. Biz bir gün yatmışıqsa, o bir ay yatacaq. Onu eləmə. Hə, papa düz deyir. Balanız zəif uşaqdır. Evdə ağcaqanad dərmanı yandıranda 3 gün özünə gələ bilmir, başı gicəllənir. Ay, eləmə. Get belə gətir, gəl. Get. Əməliyyat başladı. Hə, yeri get də. Bu nədir? Vay vay, mənim layihəm batsa, məndən inciməyin. Məndən inciməyin. Ay, aftan deyil. Ne bileyim generatör kurtuyorlar böğrümde yesenimle. Zehirman, zehirman. Şimdi, sen iyi yar ondan kaynasın. Biraz yavaş korulda da ne olur. Fil sensin. Öyleyle, öyle. Ne korunayım? Korulsun da ben bir tane gözümün açısını alabilmirim. Ben adam da öyle. Ben insan da öyle. Ben yatmıyorum. Zehirman, zehirman, seni vurgun vursun, vurgun vursun. Günah benim özümdədir. O vaxtı ben bunu yattığı yerine götürdüm, kaçtım. Görürsen korulayım, at küçüğün ortasında kaçtım. Öyleydi. Vay vay, bir tane gözümün açısını alabilmirəm. Diyen gülüm diyanlar bir şey. Sustum onunla, az, az. Hayır, hay bana. Hay şey bana. Sen nerede? Sustum onunla, korktum az. Dur en kadar ne olup? Ay sen bala, bir çıx çönü elinizde suvur, yuxun kaçsın. 5 dakikada ben yatım, öldüm ey dayım. Tepağa taş düşsün Tepa. İndi sana yuxu getmişti. Yeri yeri indi, indi sana, indi sana. 6 saat yatmışsan ay bala, yeni.